Gənc Tamaşaçılar Teatrında 2 fevral Gənclər Günü münasibətilə Gəncliyin Səsi Festivalı keçirilib. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bildirib ki, festival gənc istedadların üzə çıxarılması, onların yaradıcılıq axtarışlarının, bilik və bacarıqlarının əldə etdiyi nailiyyətlərin dəstəklənməsi, yeni simaların aşkar olunması məqsədi daşıyır. Festival prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin təşkilatı dəstəyi ilə reallaşıb. Agentliyin sədri İnam Kərimov bildirib ki, asan könülləri ölkədə həyata keçirilən mədəniyyət layihələrində fəal iştirak edirlər. Festival çərçivəsində müxtəlif tədbirlərin keçirilməsi nəzərdə tutulur. Gənclər gününə həsr olunmuş festival nəinki bir məkanda, bir yerdə, artıq Respublikanın müxtəlif bölgələrində qeyd olunacaq birgə layihə üzərində, onun içində könüllərin, asanın könüllərin tərəfindən hazırlanmış teatr tamaşaları, sərgiləri, müxtəlif təqdimatlar, müsabiqələr, qiraət müsabiqələri, musiqi müsabiqələri müxtəlif Respublikanın müxtəlif bölgələrində həyata keçiriləcək. Artıq Gəncliyin Səsi Festivalı təkcə Bakı şəhəri ilə məhdudlaşmır. Bu günləri biz Şəmkirdə, Masallıda, Qubada və digər Mingəçevirdə bu festivallarımızı həyata keçirir. Əlbəttə ki, məqsəd də gənclərimizin potensialını, olan potensialını, güclü potensialını üzə çıxartmaq, onların inkişafına dəstək olmaq. Çünki bu görülmüşlə Respublikamızda həyata keçirilən geniş miqyaslı gənclər siyasətinin tərkib hissəsidir və hesab edirəm ki, gənclərimizin inkişafı üçün, özlərinin təhsillərini artırmaq üçün, biliklərini artırması üçün, bacarıqlarının artırılması üçün çox gözəl bir ekosistem mövcuddur.